Laçın şəhəri 22 yanvar səhər saat 10. Boş məhləsi hər bir yerdə sürətlə tikinti gedir. Abarlıq işləri gedir. Səs, küy, aləm qarışıq bir-birinə yaxşı mənada. Hər sahədə iş gedir. Hətta Laçın şəhərində səhər saat 9 radələrində avtotıxac da mələ gəlmişdi. O da nədən? İşə başlayan texnikalar, insanlar, maşınlar o qədər çoxluq təşkil edir ki, yolun dar olmağından tıxac əmələ gəlmişdi. Onu da sizə deyim ki, şəhər daxili yollar genişləndirilir, əlavə istinad divarlar çəkilir. Onunla əlaqədar yollarda biraz problem əmələ gəlibdi müvəqqət olaraq. Ancaq görülən işlər göz qabağındadır. Çox sürətlə tikinti gedir. Quruculuq işləri, abadlıq işləri. Əməyi olan hər kəsə Laçın cəmiyyəti adından təşəkkür edirəm. Görüşdükcə də hamısına öz adımızdan təşəkkürümüzü çatdırırıq. Allah hamısına kömək olsun.